normativ hüquqi aktlar sözü birlikdədir. Yaxşı, əmək qanunverici sisteminə daxil olan normativ hüquqi aktlar dedik. Yaxşı, bu normativ hüquqi aktlar nədir? Məsələn, əmək qanunverici sisteminin özü, əmək məcəlləsinin özü, daha sonra belə deyim mən sizə, müvafiq icra hakimiyyəti orqanının səlahiyyəti çərçivəsində qəbul etdiyi normativ hüquqi aktlar da bura aiddir. Burada bir haşiyə çıxım mən sizin üçün. Burada icra hakimiyyəti deyəndə sırf rayonun icra başçısı və ya icra qurumu nəzərdə tutulmur. Yəni orqanları nəzərdə tutulur. Yəni icra edicilik. Aha. Yox, fərqi yoxdur. Sırf təhsildən getmir ki. Məsəl üçün digər səhiyyə sahəsi də belə deyək də həmin o icra edici qurum öz səlahiyyəti çərçivəsində müvafiq formada belə deyək də daxili nizam qaydalarına, əmək qanunvericiliyinə uyğun, yəni təbii ki, kollektivlə birlikdə və yaxud da məktəbdirsə pedaqoji şura, ola bilər universitetdir, elmi şura. Yəni bunun qərarı əsasında, yəni əmr verilərkən mütləq şəkildə əsas olmalıdır. Çünki orada həmin o əsasda əmri yazarkən, yəni əmrdə dedik ki, əsas olmalıdır. Həmin o əsasın şəklində, əsasında belə deyim mən sizə, hər hansısa bir dəyişikliklər müəssisənin daxilinə uyğun formada təbii ki, eyni zamanda səlahiyyəti çərçivəsində hər hansısa bir normativ hüquqi akt tərtib eləyə bilər birgəlik formasında. Yəni bu da əmək qanunverici sisteminə daxil olan müəssisə daxili ancaq, yəni sırf əmək qanunvericisi hamıya tətbiq ediləcək, yox. Ola bilər ki, belə adi bir şey deyim də, məsələn sizin üçün, bir məktəbdə iş saatı başlayır, dərslər başlayır 09:00-da. Amma elə məktəb, bu o demək deyil ki, elə bütün məktəblərdə saat 9-da başlayacaq dərs, yox. Çünki təhsil qanununu keçəndə, biz təhsil haqqında qanununda var ki, dövlət təhsil sisteminin siyasətində prinsiplər var. Bunlardan biri də demokratiklik prinsipidir. Burada biz demokratiklik prinsipi ilə nəyi öyrənirik? Orada məsələn ondan ibarətdir ki, hər bir təhsil sisteminin muxtariyyəti var. Yəni pedaqoji şura keçirilərək hər hansısa bir qərar verə bilər. Amma o qərar digər məktəblərə aid deyil. Orada tətbiq edilə bilməz. Tətbiq edilməlidir, xeyr. Aydındır? Yəni elə bir məcburiyyəti yoxdur. O məsələ ondan ibarətdir. Sonra biz dedik ki, əmək, sosial və iqtisadi məsələlərlə əlaqədar Azərbaycan Respublikasının bağladığı və ya tərəfdar çıxdığı beynəlxalq müqavilələr də əmək qanunverici sisteminə daxil olan normativ hüquqi aktlardan biri hesab edilməlidir. Baxın, birincisi biz dedik ki, əmək, sosial, iqtisadi məsələlər, yəni digər məsələlərin aidiyyəti yoxdur əmək qanunverici sisteminə. Sırf bu məsələlərdən söhbət edir. Hansı əmək, sosial, iqtisadi məsələlər? Okeydir? Yaxşı, orada deyirik ki, Azərbaycan Respublikasının bağladığı və ya tərəfdar çıxdığı. Burada bağladığı sözü ilə tərəfdar çıxdığı sözlər, bunlar fərqli anlayışlardır. Bax, Azərbaycan Respublikasının bağladığı X bir müqavilə, yəni bu o deməkdir ki, bizi təmsil edən nümayəndə, yəni hər hansı bir təşkilat ola bilər, qurum ola bilər və X bir şeydir də, yəni atıram mən bunu sadəcə. 5 dövlət yaxud birləşərək nəsə eləyə bilər. Bizim Respublikanın nümayəndəsi birbaşa orada iştirak edir. Aydındır? Yəni özü qol çəkir ora. Bu, yəni nə deməkdir? Özü bağlayır da bunu. Yəni orada sən, məsələn, siz mənə və digər şəxsdir, üçüncü bir şəxsdir. Biz üçümüzlə birgə orada müqaviləyə qol çəkiriksə, bu bizim bağladığımız müqavilədir. Bir də var ki, tərəfdar çıxdığımız, o var idi. Həmin o qətnaməyə hər hansısa bir müddəa var idi. Biz əvvəllər ona tərəfdar çıxmamışdıq. Amma bizim dövlət siyasətimizə, əmək hüquqlarımıza və s. və ilaxırda uyğun gəldiyi üçün biz ona tərəfdar çıxırıq. Yəni biz onu artıq öz ölkəmizdə tətbiq eləməyə başlayırıq. Mənası bunların budur. Aydındır? Nəyəsə qaranlıq qalmadı burada sizə? Yox, hər iki anlayıram. Əla. Bir də sual verim mənə. Siz bu video kayıt şəklində qalırmı? Sonra bir də qulaq asın deyirəm, bir də montaram, yoxsa? Atacam YouTube'a, orada baxarım. Hə, qaqanam. Çünki məndə biraz yaddaş zəifliyi var. Ya, narahat olma. Bir də qulaq asın. narahat olma, onların videosunu atacam mən sizə. Yaxşı, biz bilirik ki, hər bir qanunverici sistem varsa, onun bir üzərinə qoyulan bir öhdəliyi var da. Yəni, qanun nə üçün var? Qanun birincisi, bizdə vətəndaş, ümumiyyətlə cəmiyyətimizdə belə bir tendensiya var ki, qanun anlayışı deyən kimi, qanun sözünü istifadə edən kimi, üzrdən bəzən yaxşı baxmırlar da, düzdürmü? Amma qanun bir mənalı olaraq vətəndaşı qorumaq üçün olan bir vasitədir.
Aydındır. Yəni vətəndaşı polis də qoruyur, hərbiçilərimiz də qoruyur, düzdür? Yəni ola bilər silah gücü ilə, hüquq gücü ilə və s. qanun da bax elə bir belə deyim də, hüquq gücü ilə olan bir şeydir. Yəni səni qoruyan bir şeydir. Sözsüz burada sənin boynuna qoyduğu öhdəliklər var. Sən onları yerinə yetirməlisən. Hər bir qanunverici sistemin vəzifələri var. Yəni etməli olduğu şeylər var da, başa düşürsünüz? Bir də onun prinsipləri var. Yəni tətbiq sahələri, necə tətbiq edilməlidir. Məsələ bundan ibarətdir. Yaxşı, əmək qanunverici sisteminin, yəni əmək məcəlləsinin vəzifə və prinsipləri nədir? Biz bunu harda öyrənirik? Əmək məcəlləsinin 2-ci maddəsində biz bunu öyrənirik. Azərbaycan Respublikasının əmək məcəlləsi İşçilər, yazmağa ehtiyac yoxdur, mən bunu atacağım olsun sizə. İşçilərlə işə götürənlər arasında yaranan əmək münasibətlərini tənzimləyən bir sistemdir. Baxın, kimlər arasında işçi və işə götürən arasında. Növbəti maddələri keçəndə artıq biz işçi işə götürən anlayışlarından yox, ən çox tərəflər anlayışını. Tərəflər deyəndə biz bir məna olaraq işçi və işə götürən nəzərdə tuturuq. Aydındır? Bunlar arasında yaranan əmək münasibətlərini tənzimləyən bir sistemdir. Fikir verin, hansı münasibəti? Əmək münasibəti. Ola bilər bir iş yerində əmioğlu, dayıoğlu, xalaoğlu. Yəni bu xalaoğlu münasibətini tənzimləmir də, yəni əmək məcəlləsi. Sırf əmək münasibətini tənzimləyir. Başa düşdünüz? Eyni zamanda da ki, müvafiq dövlət hakimiyyəti orqanları da, belə deyək, müvafiq dövlət hakimiyyəti orqanları deyəndə bizdə dövlətin idarə edilməsi, hakimiyyətin bölünməsi prinsipi əsasında həyata keçirilir. Yəni bunu ona görə açıqlayıram ki, sizdə qaranlıq qalmasında. Ya bizdə hansı hakimiyyətin növləri var? Var qanunverici hakimiyyət, bu haradır? Milli Məclis, parlament deyirik. İkinci icra hakimiyyəti prezidentə mənsubdur. Üçüncüsü isə məhkəmə hakimiyyətidir. Ola bilər ki, işçi kimi məhkəməyə səni işə götürən və ya iş yoldaşını verə bilər də, yəni şikayət eləyə bilər. Yaxşı, məsələnin araşdırılması üçün və yaxud digər məsələlərin ortaya çıxması üçün istənilən halda əmək məcəlləsindəki o sənin öhdəliklərin, hüquqların nəzərə alınmalıdır. Aydındır? Yəni məhkəmə sənin belə deyək də, deyək ki, səhiyyə sahəsində çalışırsan, misal olaraq deyirəm, sənin təhsil qanununa uyğun şəkildə mühakimə eləyəsi deyil. Başa düşdünüz nə demək istəyirəm? Bəli. Eyni zamanda hüquqi şəxslər arasında həmin münasibətlərdən törəyən, hüquqi şəxslər indi aydınlaşdıracağam, mən sizə deyəcəm hüquqi şəxs nədir, fiziki şəxs nədir. Bir də orada söz işlətdim ki, hüquqi şəxslər arasında həmin münasibətlərdən törəyən, hansı münasibətlərdən törəyən, yaxşı istənilən halda sual yaranır da beynimizdə. Əmək münasibəti, yəni bir yaxud demək xalaoğlu, biboğlu, o münasibətdən söhbət getmir. Həmin münasibət deyəndə əmək münasibətindən söhbət gedir. Həmin münasibətlərdən törəyən digər hüquq münasibətlərini tənzim edir. Nə tənzim edir? Əmək məcəlləsi tənzim edir. Yaxşı, siz hər halda televizorda, sosial şəbəkələrdə fiziki şəxslər və yaxud da hüquqi şəxslər sözünü eşitmişsiniz də, düzdür? Fiziki şəxs nədir, hüquqi şəxs nədir? Bu istənilən bəzən elə olur ki, yoldaşlarımızda fikir ayrılıqları yaranır. Baxın, fiziki şəxs deyəndə Azərbaycan Respublikasının bütün vətəndaşları fiziki şəxsdir. Hətta vəzifə daşısa da belə. Aydındır? Fiziki şəxs nədir? Kim oldu? Vətəndaşlığı olan şəxslər. Yəni Azərbaycan Respublikasının vətəndaşlarının hamısı fiziki şəxs sayılır. Hüquqi şəxs isə onun geribi, möhrü, ştampı varsa o hüquqi şəxs sayılır. Aydındır nə demək istəyirəm? Yəni məsəl üçün məktəb. Məktəb hüquqi şəxsdirmi sizcə? Bəli, hüquqi şəxs. Nəyə görə? Çünki onun möhrü var. Möhür peçatdır da söz yox. Həmin o möhür dedi. Uşaq da hüquqi şəxs sayılır, müəllim deyilər yoxsa? Yox. Uşaq, onlar ikisi də belə deyim mən sizə. Birinci şey, şagird orada təhsil alandır, müəllim də təhsil verəndir. Düzdürmü? Ola bilər, müəllimlik birincisi vəzifə deyil. İstəyir tərbiyəçi, o peşədir. Aydındır? Amma peşə olsa da belə, peşə sahibi olsa da müəllim, o işçi sayılır istənilən. Müqavilə bağlayırsınız, düzdürmü? Ola bilər ki, kollektiv şəkildə kontraktla bağlansın, amma yenə də o işçi sayılır. Fikrimi tam şəkildə sizə çatdırıram, baxın, diqqət edin, bax nə demək istəyirəm mən sizə. Fiziki şəxs, belə deyim, vəzifəli şəxs ola bilər. Biz dedik ki, hüquqi şəxsin möhrü olmalıdır. Məktəb hüquqi şəxsi, çünki onun möhrü var, düzdürmü? Bəs yaxşı, həmin o möhürdən kim istifadə edir? Vəzifəli şəxs. Vəzifəli şəxs kimdir orada? Direktordur. Aydındır? Nə demək istəyirəm? Yəni, vəzifəli şəxsin özü özlüyündə
fiziki şəxslərdir. Yəni kökü fiziki şəxsdir. Niyə? Çünki Azərbaycan Respublikasının vətəndaşlığı. Təbii ki, vətəndaşlığı varsa bu arada, başa düşdünüz? Hüquqi şəxs də bildik. Aysa, deməli, hüquqi şəxslər arasında həmin münasibətlərdən törəyən hansı münasibətlər? Əmək münasibəti. Digər hüquq münasibətlərini tənzimləyir. Nə tənzimləyir? Əmək məcəlləsi tənzimləyir. Aydındır? Eyni zamanda da ki, əmək məcəlləsi fiziki şəxslərin, yəni mənim, sənin, bütün vətəndaşlarımız da əmək hüquqlarının və bu hüquqların həyata keçirilməsini təmin edən qaydaların minimum normalarını müəyyən edir. Yəni, işçi kimi sənə hüquq verir, yəni işçinin hüquqları var da, biz bilirik. 9-cu maddədə bunu keçəcəyik. Daha sonra sənə səlahiyyət verir, tutduğun vəzifəyə uyğun olaraq, aydındır. Yəni, minimum normalarını müəyyən eləyən qanunverici bir sistemdir. Eyni zamanda da ki, əmək məcəlləsi, əmək münasibətlərində tərəflər dedik kimdir? Tərəflər işə götürən və işçidir. Yaxşı, bir arada demək, işə götürən və işçi sözdən demək olar ki, az hallarda istifadə edəcək. Yəni, ilkin anlayışlarda, bəli, işçi və işə götürənləri biz izahını veririk. Növbəti maddələrdə ancaq tərəflər sözündən istifadə edirik. Yəni, bu tərəflərin hüquq bərabərliyinin təmin edilməsidir, mənafelərin haqq ədalətlər, eyni zamanda qanunun aliliyin təmin edilməsi ilə qorunmasıdır, maddi, mənəvi, sosial-iqtisadi, eyni zamanda digər həyati tələbatlarını ödəmək məqsədi ilə də əqli, fiziki və maliyyə imkanlarından sərbəst istifadə etməsini təmin edir. Nə təmin edir? Əmək məcəlləsi təmin edir. Yaxşı, bir şey deyim. Burada yəni maliyyə imkanlarından istifadə etmək məsəl üçün deyirəm də, əvvəllər var idi, indi kart sistemi ilə biz gedib maaşımızı kartdan çıxardırıq. Düzdürmü? Əvvəl əlbəli verirdilər. Burada bəzən nöqsanlar olurdu. Bu da əvvəlki dövrdə olan boşluqlarla izah edilə bilər. Aydındır. Eyni zamanda əmək münasibətlərinin mülki hüquqi müqavilələrlə rəsmiləşdirilməsi olmur. Çünki o əmək məcəlləsi mülki hüquqi müqavilə bağlayan şəxslərə şamil edilmir. İndi 6-cı maddədə mən bunu sizə izah eləyəcəyim. Baxın, 3-cü maddə var ki, burada əmək məcəlləsində istifadə edilən əsas anlayışlardır. Sadəcə olaraq mən burada vaxt itirmək istəmirəm. Niyə görə? Çünki orada nədən danışır? Müəssisə nədir? İşçi kimdir? İşçi kimdir ki? İşçi işə götürür. Belə bir sual verir. Yəni, işçi kimdir deyəndə aşağılamaq üçün çıxmasın. Yəni, işsiz kimdir sualı verilirsə imtahanda. Biz bilirik ki, işə götürən də fərdi qaydada, yəni individual qaydada, təkbətək belə deyək də. Fərdi qaydada yazılı əmək müqaviləsi, ola bilər ki, kollektiv şəkildə kontrakt bağlayan, müvafiq iş yerində haqqı ödənilməklə çalışan fiziki şəxsə biz nə deyirik? İşçi deyirik. Aydındır? Bax, sənin o işə götürənin var, direktor deyirik. O direktor özü də işçidir. Vəzifəli şəxsin yanında işçidir. Sektor müdürünün işçisidir. Sektor müdürünün, yəni rayon təhsil sektorunun müdürünün işçisidir. Aydındır nə demək istəyirəm? Amma müəssisə daxilində rəhbər şəxsin odur. Yəni, 3-cü maddə əmək məcəlləsində istifadə edilən əsas anlayışlardan bizə danışır. Ona görə üstünə çox qalmayacağım. Çünki anlayışın adını yazır, məsələn, tətil. Tətilin açıqlanması. Sizcə tətil nədir? Tətil sizcə nədir? İstirahət üçün verilən zaman sərfidir. Ay, sağ ol. Deməli, biz bunu bilmirik. Deməli, tətil istirahət deyil. Tətil əslində etiraz növüdür. Etiraz kollektiv şəkildə də ola bilər. Bir qrup şəxs tərəfindən də ola bilər. Fərdi şəkildə də ola bilər. Kollektiv şəkildə nə deməkdir? Yəni, bütün işçilər hamısı müdüründən narazıdır. Aydındır? Və yaxud da qrup şəklində. Bütün kollektiv narazı deyil. 5 nəfər, 3 nəfər, 10 nəfər müəyyən bir hissədə yəni, narazıdır. Bir də var ki, fərdi. Yəni, mən tək özüm narazıyam. Başa düşdün? Yəni, bu etiraz elə. Bax, yaxşı, bunu biz tətilə necə çeviririk? Etiraz etməklə, yəni bu necə olur? Deyirik ki, biz əmək münasibətlərində, daha doğrusu münasibətlərində yox, əmək mübahisələrini həll etmək məqsədi ilə işçilərin və ya işçinin müvəqqəti olaraq öz əmək funksiyasının icrasından tam və ya qismən könüllü imtina etməsinə biz deyirik tətil. Baxın, burada dedik ki, tam və ya qismən. Tam o deməkdir ki, 8 saat işləməli deyilsən, 1 saat üstə gəl, bu da nahar fasiləsidir. Yəni 9 saat iş yerində olursan, bu 1 saatı iş yerindən çıxa bilərsən, çünki 103-cü maddə bizə deyir ki, yəni istədiyin formada istifadə edə bilərsən. Yəni şərt deyil ki, müəssisənin daxilində çörək yeyəsən, başa düşdün, nahar edəsən. Aydındır? Yəni, belə deyək də, götürək 8 saat sənin iş yerində olmalısan da, yəni deyir ki, tam, yəni 8 saat işləmirsən və ya qismən 4 saat işləyə bilərsən, 3 saat işləyə bilərsən, 6 saat işləyib, qalanını işləmirsən, etiraz edirsən. Başa düşdün? Tətil, yəni yenə deyirəm, etiraz növüdür, amma tətilə görə dövlət müəssisəsinin rəhbəri, yəni vəzifəli şəxsi lockout eləyə bilməz. Lockout nə deməkdir? Mən sizə izah edeyim. Yəni müəssisəni bağlayıb çıxıb gedə bilməz.
Amma lockout harda ola bilər? Bəzən ola bilər özəl sektorlarda bəli, lockoutlar olur. Lockout nədir? Bağlamaqda, yəni müəssisəni bağlayırsan. Amma dövlət müəssisəsində məktəb məsələn, misal olaraq deyirəm ki, məktəbin rəhbərindən işçilər narazıdır. Məktəbin daha doğrusu rəhbəri lockout edə bilməz. Yəni müəssisəni bağlayıram mən. Elə bir səlahiyyəti yoxdur onun. Aydın nə demək istəyirəm? Deməli, 3-cü maddə 17 punktdan ibarətdir. Elə də çətin deyil, amma imtahana düşmə ehtimalı olan maddələrdən biridir. Yaxşı, bayaqdan biz əmək məcəlləsindən danışırıq. Bəs yaxşı, əmək məcəlləsi harda tətbiq edilir? Yəni, belə bir qanun var, tətbiq edilən sahəsi haradır bunun? Əmək məcəlləsinin tətbiq edildiyi iş yerləri biz rastlayırıq Əmək Məcəlləsinin 4-cü maddəsində. Deməli, Əmək Məcəlləsi müəyyən edilmiş qaydalara əsasən Azərbaycan Respublikasının müvafiq hakimiyyət orqanlarının, fiziki və ya hüquqi şəxslərin təsis etdikləri eyni zamanda mülkiyyət formasından, təşkilat formasından, eyni zamanda təşkilati hüquqi formasından asılı olmayaraq Respublika ərazisində yerləşən bütün müəssisələrdə, idarələrdə, təşkilatlarda tətbiq edilir. Aydındır? Fikir verirsə, yəni demək olar ki, hər yer, yəni Əmək Məcəlləsinin şamil edildiyi yerləri saydı. Eyni zamanda müəssisə yaradılmadan işçilərlə əgər əmək müqaviləsi bağlanmış iş yerləri var, orada da tətbiq edilir. Məsəl üçün deyirəm mən sizə, diqqət edin. Bir müəssisə tikilir, müəssisənin tikintisinin X bir tender şirkəti qalib gəlir, yəni o şirkət müəssisəni tikəcək. Yəni ona həvalə edilib, düzdür? Və 3 aydan sonra artıq tam hazır olması garantidir, aydındır. Biz də müəssisə rəhbərliyi də, yəni rəsmi şəxslər də fikirləşir ki, artıq 3 ay qalıb, artıq biz nə etməliyik? Vakansiyaları elan etməliyik, işçi yığmalıyıq, düzdürmü? Düzdür? Hə. Vakansiya elan edirik və bizə 40 dənə işçi lazımdır. Müəssisə 3 aydan sonra arxayla da hazır olacaq. Aydın məsələn, İlahi xanım, siz 3 aydan sonra fikirləşdiniz ki, müəssisə artıq hazırdır, mən işçiləri yığıram. Siz İbrahimdən müqavilə bağladınız, İbrahim sizin oldu işçisiz. Düzdür? Amma tender udan şirkət 3 ay bir boşluq yaranır, hər hansısa bir problem yaranır, X bir problem. 3 aya tamamlaya bilmir. Gəlir sənə deyir ki, İlahi xanım, mən 3 aya tamamlaya bilmirəm, mənə əlavə vaxt lazımdır 1 ay. Nə bilim, 20 gün. Aydındır? Yəni 20 gündən sonra, 1 aydan sonra, yəni təyin edilmiş vaxtdan əlavədə, yəni mən hazır edib verəcəm. Sən artıq məndən müqavilə bağladığın üçün, mənlə müqavilə bağlamısan, müsabiqə elan edin, vakansiyaya çıxartdım, mən də utdum, gəldim. Aydındır? Artıq Əmək Məcəlləsi mənə işçi kimi şamil edildiyi üçün mənim işçi kimi hüquqlarım, səlahiyyətlərim, sən mənə həm tapşırıq verə bilərsən, həm də hüquqlarım, səlahiyyətin çərçivəsində mən sizə müraciət edə bilərəm bir işə götürən kimi, bir rəhbər kimi. Aydındır? Nə demək istədim? Yəni, müəssisə yaradılmamışdan əvvəl deyəndə bu nəzərdə tutulur. Yaxşı. Eyni zamanda ölkə hüdudlarından kənarda fəaliyyət göstərən konsulluqlarımız, səfirliklərimiz, daha sonra beynəlxalq sularda üzən Azərbaycan Respublikasının dövlət bayrağı altında üzən gəmilərdə çalışan işçilərə bəli Əmək Məcəlləsi şamil edilir. Eyni zamanda da şef qurğularında, şef qurğuları, yəni dənizin ortasında görmürsünüz, konstruksiyalar falan var, şef qurğulardılar. Yəni həmin o iş yerlərində də Əmək Məcəlləsi tətbiq edilir. Bir şey də mən sizə deyim, Əmək Məcəlləsi baxın, işə götürənin xam malına, xam mal nədir? Materialdır da, xam mal material deməkdir. İşə götürənin xam malından istehsal vasitələrindən istifadə etməklə digər iş yerlərində də tətbiq edilə bilər. Məsələn, evdən işləmək anlayışı var idi, bir ara mod düşmüşdü sosial şəbəkələr, evdən işləyirəm sözü və yaxud da ki, evdən işləyirsən, piramidalar qururlar, sözcə, onlar bəzən aldadırdılar bizi əvvəlki dövrlərdə, indi sözün açığını maraqlanmamışam. Amma əvvəlki dövrlərdə evdən işləyirsən, rahat ol, yine narahat olma, həmin o anlayışlardan söhbət gedir. Məsəl üçün, sən müdürsən, sən mənə deyək ki, bu flamaster, markerdə bunun adı flamaster deyirəm. Bunları deyirsən ki, İbrahim, bunu satırsan, aydındır, buradan da sənə faiz verəcəm, məsəl üçün deyirəm da. Yəni, müqavilə ilə bağlayırıq rəsmi şəkildə. Mən vergimi ödəyirəm, siz də səlahiyyətli şəxsiniz. Siz məsəl üçün bu flamasteri, markeri 20 dənə vermişsiniz mənə. Mənə deyirsən ki, fərqi yoxdur mənim üçün, istəyirəm 1 günə sat, 5 günə sat, 1 aydan sonra sat. Amma buradan, bunu satmaqdan əldə edəcəyim qazancım, bunun qiymətini bilirsən, 5% sənindir. Mən rahat formada otururam evimdə, bunu satıram. Yəni, sənin bu xam malındır da, materialındır da, nə bilim, xam malın materialın yox, bu əslində sənin bir, necə deyəm, bir vasitətlə bunu satmalıyam.
Yəni burada mənim faizim var. Yəni əlavə gəlirim var. Başa düşürsünüz? Bu evimdə otururam, satıram, bunu anladır bizə. Daha sonra Azərbaycan Respublikasının qanunları ilə müəyyən edilmiş dövlət büdcəsindən maliyyələşən müəssisələrdə çalışmanın yaş həddidir, elmi müəssisədir, təşkilatlardır, ali təhsil müəssisələrinə şamil edilir. Biz də bilirik ki, 65 yaş normalda 65 yaşdan sonra işləyə bilmərik, düzdürmü? Bütün indi onu deyirik də, harda aid edilmir. Məsəl üçün, bu harda aid edilmir? Məsəl üçün, ali təhsil müəssisələrində, elmi müəssisələrdir. Məsələn, fikir vermişsinizmi? Universitetdə bizə 73 yaşında, 70 yaşında, 68 yaşında müəllimlər gəlib dərs keçirirdi. Amma onlar 65 yaşını keçmişdilər. Znać onlara şamil edilmir. Eyni zamanda təhsil müəssisələrində, yəni ümumi təhsil müəssisələrindən söhbət edir, orta məktəblərdə, yəni orada elə ola bilər ki, müəllim 65 yaşını tamamlayıb, indi yeni qaydalara uyğun olaraq 65 yaşı tamam edən şəxslər mütləq şəkildə sertifikasiyada iştirak etməlidir ki, onunla bir illik müqavilə uzadılsın. Amma bu elə o demək deyil ki, elə sonsuz şəkildə elə bu adam yaşadığından elə gəlib gedir. Elə o 5 ildən artıq ola bilməz də, yəni orta məktəbdə. İndi biz 10-1-ci maddəyə keçəndə onu da izah eləyərəm. Daha doğrusu onu sizə material kimi atacağım. Orada elə çətin bir şey yoxdur. Elə şeylər var ki, onlar izaha ehtiyacı var deyə onları deyirəm. Elə şeylər var ki, onlara oxusuz və şifahi şəkildə bəs eləyəcək, çətindir. Məsəl üçün 3-cü maddəni mən sizə nəyin izah edim? Orada vaxt itirəcəm. Aydındır? Ondan sonra biz 4-cü maddəni oxuyaq da. Daha sonra 5-ci maddə var ki, 5-ci maddəni özünüz oxuyacaqsınız. Yəni, əmək məcəlləsinin tətbiq edildiyi digər iş yerlərindən, eyni zamanda qulluqçulardan söhbət edir burada 5-ci maddə. 6-cı maddə isə əmək məcəlləsi ana ürəyi hesab edilməlidir. Niyə görə? Çünki əmək məcəlləsinin tətbiq edilmədiyi şəxslər var. Bunlar kimlərdir? Bir adam danışmaq. Özünüzü ayırsın. Əmək məcəlləsinin şamil edilmədiyi şəxslər var. Bunlar kimdir? Hərbi qulluqçulardır, məhkəmə hakimləridir, millət vəkilləridir, bələdiyyə seçilmiş şəxslərdir. Kvadrat işi ilə, tapşırıq, komisyon, müəlliflik, yəni digər mülki hüquqi müqavilələrlə çalışan şəxslərdir, onlara əmək məcəlləsi şamil edilmir. Eyni zamanda burada bir hüquq var ki, xarici ölkənin hüquqi şəxsi ilə həmin ölkədə əmək müqaviləsi bağlayıb, əmək funksiyasını Azərbaycan Respublikasında fəaliyyət göstərən müəssisə, filial, distributor, nümayəndəlikdə yerinə yetirən əcnəbilərə də əmək məcəlləsi şamil edilmir. Belə bir misal çəkim istəyirəm, yadda qalsın deyə sizin üçün. Belə deyim mən sizə, tutaq ki, Almaniyanın iri həcmli bir şirkətidir, Azərbaycanda fəaliyyətə başlamaq istəyir. Gəlir neyinir? Burada bir filial açır, bir nümayəndəlik açır. Orada çalışan o əcnəbiyə əmək məcəlləsi, Azərbaycan Respublikasının əmək məcəlləsi şamil edilə bilməz. Niyə şamil edilmir? Çünki Alman şirkətinin nümayəndəsi Almaniyada onsuz da əmək müqaviləsi bağlayıb da, düzdürmü? Prosta fəaliyyətini burada gəlib göstərir də. Onu Almaniyanın öz əmək qanunverici sisteminə uyğun şəkildə hüquq və vəzifələr təyin edilib onsuz da. Söz yox, bizdə o demək deyil ki, əmək məcəlləmiz həmin o şəxslərə şamil edilmir, biz o qanunlardan uzaqlaşır, yox. Digər qanunverici sistemlərimiz ona şamil edilir. Yəni, başa düşürsünüzmü? Yəni, o elə ola bilər ki, sizin bəlkə rastınıza da çıxar və ya eşidərsiniz, filan şirkətin əcnəbi işçisi ölkənin deportasiya olundu. Znaks Azərbaycan hansısa bir qanunverici sistemin pozub. Başa düşürsən demək istədim. Yəni, o zaman bəli, çıxarıla bilər. Markerimdə bu arada qırılır. Nəyə biz başa düşməliyik? Sual verə bilərsiniz ki, orada hərbi qulluqçulara niyə görə şamil edilmir əmək məcəlləsi? Çünki hərbi qulluqçuların hüquq və vəzifələri hərbi nizamnamələrlə müəyyən edilir. Artıq əmək məcəlləsi onlara şamil edilmir. Ola bilər, hərbi hissənin daxilində hərbiçi olmayan işçilər ola bilər. Nə bilim, bağban ola bilər, yeməkxanada işləyən bir işçi ola bilər. Onlara hərbi nizamnamə şamil edilmir, konkret olaraq əmək məsələsi şamil edilir. Aydındır nə demək istədim mən sizə? Müəssisənin daxilində olan. O müəssisələri hərbiləşmiş sistemli qapalı müəssisədir ora. 9-cu maddə bizdə işçilərin, yəni əmək müqaviləsi üzrə işçinin hüquqlarından bəhs edir. Buradan ilk 5 dənəsinin A, B, C, C, D, Y. 5 dənə oldu da deyəsən, hə? Yox, 6 oldu deyəsən. A, B, C, C, D, Y. 6. Deməli, yeni yox. Hə, D-yə qədər. 5 dənəsini konkret olaraq əzbər öyrənərik. Çünki müsahibə mərhələsində ola bilər ki, yəni əmək müqaviləsi üzrə işçinin əsas hüquqları nələrdir? Bu kimi sual verirlər sizə. Yəni, cavab vermək üçün ən azından vasitəniz olsun da, aydındır. Qalanlarını da sadəcə olaraq oxuyarsınız. Yaxşı?
10-cu maddə də bizdə işçinin öhdəliklərindən danışır. Öhdəlik nədir? Vəzifələr demə. Həmin İşdən keçdi yerə. Yox, 9-cu. necə işləmə səsi? Siz 9-cu maddəni dediniz. Hə, 6-dan yox. 6-cı maddədən öyrəndik. Prosta 7-8 imtahana düşmür. 9-cu maddə var ha. 9-cu maddəni oxuyursuz. Amma ilk 5 dənə punkt var ya orada. A, B, C, C, D. Düzdür? Bunları əzbərləyin ki, müsahibə mərhələsində, bunu testdə deyək ki, keçmişsiniz inşallah. Müsahibə mərhələsində ola bilər ki, işçi kimi sənin hüquqların nədir? Bu sualı versin sənə. Yəni müsahibə götürən şəxs soruşur, maraqlı gəldi. Yəni bu işçi hə yaxşı testi keçir. Bu işçi olaraq öz hüquqlarını bilirmi? Bu kimi sual da verə bilər sizə. Düzdür? Yəni ona görə 5 dənəsini ən azından əzbərləyin, yəni çalışın, əzbər yadda qalmır çox vaxtı. Amma öyrənin də 5 dənəsi vacibdir. Aydındır. 10-cu maddədə deyir ki, əmək müqaviləsi üzrə işçinin əsas vəzifələrindən söhbət gedir. Yəni müəyyən edilmiş əmək funksiyasını vicdanla yerinə yetirməkdir, əmək intizamına, müəssisə daxili intizam qaydalarına əməl etməkdir. Yəni belə deyək də, bunları əzbərləmək yox, sadəcə olaraq anlamaq lazımdır. Hə, bir şey də deyim mən sizə. Hüquq və vəzifə. Bunlar fərqli-fərqli anlayışlar. Düzdürmü? Hüquq bizə verilən bir növ səlahiyyətdir, imkanlardır. Biz ondan istifadə edirik, eləməyə də bilərik. Aydındır. Vəzifələr isə, Lori də deyəcəm, nə mən sizə? Bu məcburidir. Yəni bir növ bizim boynumuzun yüküdür. Bunu etməliyik biz. Aydındır. Ona görə də buradan biz nə qənaət edə bilərik? Biz hüquqlarımıza görə məsuliyyət daşımırıq. Çünki o hüquqlarımızdan istifadə eləyə də bilərik, etməyə də bilərik. Yəni bizə bunu heç kim qəbahət kimi tutamaz. Amma öhdəliklərimizə görə, vəzifələrimizə görə birbaşa məsuliyyət daşıyan şəxslər işçi kimi. Aydındır nə demək istədim? Yaxşı, vəzifələrimiz aha, bəli. Yox, hüquq 10-dan 9-u elə bir ki, qarışdırdıqda birdən belə sual da verə bilərlər də. Bunların fərqi nədir müsahibədə? İşçisən də bilməlisən axı. Biz dedik ki, deməli, hüquqlarımıza görə məsuliyyət daşımırıq və vəzifələrimizə görə məsuliyyət daşıyırıq. Öhdəliyimiz çünki o bizim. Düzdürmü? Bir şey də yadda saxla. Hüquq sonsuz anlaşdırılır. Xeyr. Bir işçinin hüququ, ümumiyyətlə bir belə götürək, işçi yox, bir vətəndaşın hüququ, digər vətəndaşın hüququ başlayana qədərdir. Sən də hüquqların var, mənim də hüquqlarım var. İstər işçi kimi, istər vətəndaş kimi, düzdürmü? Mən sənin hüquqlarını, daha doğrusu mən öz hüquqlarımdan elə formada istifadə eləməliyim ki, sənin hüququ tapdamayım. Başa? Yəni hüquqlardan bu o deməkdir ki, hüquqlarımızdan biz sui-istifadə eləyə bilmərik. Mən belə deyək də, məktəbin direktoruyam, istədiyimi eləyirəm, yox, elə şey yox. Bəlkə sənin məsuliyyətin daha çoxdur, nəinki sıravi işçinin. Aydındır? Deməli, 10-1-i sadəcə olaraq oxuyacaqsınız. 11-dir, yəni işə götürənin hüquqlarından danışır. 12 işə götürənin öhdəliklərindən danışır. Sadəcə olaraq oxuyursunuz. Yəni bunların izahına, nə bilim, elmi tədqiqat aparmağa edirsiniz, sonra oxuyursunuz primitiv hissələri. Nəyəsə başa düşmürsünüz, təbii ki, soruşa bilərsiniz məndən. Gəldik çatdıq, indi gəlirik elə bir ki, əmək məcəlləsinin yavaş-yavaş şıdırğı hissələrinə gələcək. Əmək müqaviləsinin tərəfləri. Əmək müqaviləsinin tərəfləri deyəndə biz bayaq dedik ki, tərəflər anlayışı nə idi? Tərəflər odur ki, işçi və işə götürən. Bu tərəflər sayılır, düzdürmü? Yaxşı, əmək müqaviləsi biz bilirik ki, sərbəst bağlanır. Yəni İlahi xanım sizi heç kim məcbur edə bilməz ki, gəl bu müqaviləyə qol çək. İstəmirəm. Biz deyirik ki, əmək münasibəti yaratmayan və ya yaratmaq istəməyən heç kəs əmək müqaviləsini bağlamağa məcbur edilə bilməz. Aydındır. Daha sonra əmək müqaviləsi tərəflərdən biridir. İşə götürəndir, digəri isə işçidir. Bəs yaxşı, müqavilə hansı yaşla bağlanır sizcə İlahi xanım? Əmək müqaviləsi məncə 18 yaşından yuxarı. Bax, hə, o da düzdür. 18 yaşdan yuxarı bağlana bilər. 18 yaşda bağlana bilər. 17-də də bağlana bilər. Elə bir şey ibarədir ki, 18 yaşından aşağı, yoxsa 16 idi uşaqların əməyə cəlb olunması qeyri-qanuni hesab edilirdi. Onların iş vaxtı da müəyyənləşir. Baxın, ümumiyyətlə əmək müqaviləsi 15 yaşını tamamlamış hər bir şəxs, 18 yox, 15 yaş. 18 yaşını izah edirəm. 15 yaşını tamamlamış hər bir şəxs
əmək müqaviləsinin tərəfi ola bilər. Yəni işçi kimi işə götürülə bilər. İndi onların iş vaxtı necə tənzimlənir? İndi onlar əslində əmək məcəlləsinin 91-ci maddəsi var iş vaxtında. İş vaxtı qısaldılmış iş vaxtında işləyir olar. Amma konkret olaraq müqavilənin tərəfi ola bilər. Yaxşı, necə olur? Valideynin iştirakı və ya qanuni nümayəndənin iştirakı. Qanuni nümayəndə kimdir? Himayədar ola bilər, qeyyumçu ola bilər, aydın nə demək istəyirəm? Ola bilər ki, uşaqdır, valideynlərini itirir və ya uşaq evindən götürülür, onun bibisi, xalası, nə bilim, dayısı, x1 yad insan, amma qəyyumu və ya himayədarçıdır da. Onun iştirakı ilə, həmin o şəxslərin iştirakı, eyni zamanda valideyn iştirakı ilə müqavilə bağlanıla bilər. Yaxşı. Bir də ki, yadda saxlayın ki, tam fəaliyyət qabiliyyəti olmayan şəxs işə götürən olmur. Tam fəaliyyət qabiliyyəti nədir? Əqli geriliyi, konkret olaraq əqli geriliyi olan, daha sonra yataq xəstələri, bunlar əmək müəssisəsində, yəni daha doğrusu X bir müəssisədə işə götürən, yəni rəhbər ola bilməz. Yaxşı, əmək müqaviləsindən danışırıq. Əmək müqaviləsi iki formada olur, müddətli və müddətsiz olur. Müddətli əmək müqaviləsi müddət müəyyən edilir, maksimum 5 ilə qədər. Aydındır? 5 ildən 5 il heç tamam olmur da. 5 ilə qədər bağlanırlar. Məsəl üçün 1 ay, 2 ay və yaxud 5 il. 5 il yox, üzr istəyirəm. 4 il, 3 il, 3 il yarım, 2 il yarım. Bunlar müddətli müqavilə sayılır. 3 ay, 3 ayda bunlar müddətli müqavilədir. Amma 5 il olmamaq şərti ilə də. Bir də var ki, müddətsiz müqavilə sənin çalışmanın yaş həddinə çatacağın yaşdır. Yaşa çatırsansa, bəli, sənə 70-in 7-si ilə xitam verilir. Ha, 65 yaşı tamam eləmirsən, axı düzdür. Hə, o artıq nə olur? Müddətsiz əmək müqaviləsi. Aydındır? Biz, yaxşı, müddətli çalışan işçilərlə ancaq müddətli mi çalışacaq? Xeyr, 5 il ard-arda müqavilə uzadılırsa, bir müqavilə 5 il ardıcıl olaraq, yəni necə deyim, tətbiq edilirsə, uzadılırsa, bu zaman həmin o müddətli müqavilə, yəni təbii ki, fasiləsiz də, yəni saxlayım, sonra bağlayaram, yox, fasiləsiz olaraq uzadılırsa, həmin o müddətli müqavilə müddətsiz müqaviləyə çevrilir. Eyni zamanda bir şeylə yadda saxlayın ki, müddətsiz müqavilə bir tərəfli qaydada, yəni rəhbərin öz istəyi ilə, arzusu ilə müddətli müqaviləyə çevrilə bilməz. İstənilən halda işçinin orada, belə deyim mən sizə, imzası olmalıdır. İndi artıq elektron sistemdir deyə, yəni rəhbərlər buradan qaça bilmirlər. Bir şeylə yadda saxlayırıq, 47-ci maddə müddətli əmək müqaviləsinin bağlandığı hallardır. Bunu sadəcə olaraq oxuyursunuz. Ən çox burada müqavilə bağlanır, məsəl üçün də, sosial bir məsələn deyim də mən sizə, sosial məzuniyyətə çıxır qadın işçi. Allah məzuniyyəti deyirik də biz buna. Həmin işçi ilə əsas götürülür 47-nin A-sı. İşçi əmək qabiliyyətini müvəqqəti itiribsə, məzuniyyətdədirsə, ezamiyyətdədirsə, yəni sosial məzuniyyətin özü belə, məzuniyyətin bir növüdür, düzdürmü? Yəni biz məzuniyyətin növlərini ileriki dərslərə keçəndə daha aydın şəkildə biləcəksiniz. Ən çox ancaq bağlanılır müddətli müqavilə F bəndi ilə. F bəndi nədir? Tərəflərin hüquq bərabərliyi prinsipinə əməl edilməklə onların qarşılıqlı razılığı ilə, yəni 47-nin F ilə bağlanılır ən çox müddətli müqavilələr. Daha sonra 48-ci maddə bizə bu ən çox direktorların imtahanında götürülür, çünki işə götürənin, daha doğrusu əməl müqaviləsi bağlanarkən işçinin təqdim elədiyi sənədlərdir bu direktor. Amma siz də bir vacib mən sizə ataram, onu da atmışam, bilmirəm, atmalıydım mən onu sizə. Onu da oxuyarsınız. Amma konkret olaraq çox düşmür, yox, az düşür. Amma düşmə ehtimalı direktorlarda daha çoxdur, nəinki sizin vəzifələrinizdə. Yaxşı, sınav müddətinə gəldikcə, sınav müddəti Əmək Məcəlləsinin 51-ci maddəsidir, sınav müddəti. Sınav müddəti ümumiyyətlə, ümumiyyətlə sınav niyə verilir ki işçiyə? Sınav müddəti əmək funksiyasını icra etmək bacarığını yoxlamaq məqsədi ilə işçiyə verilə bilər. Bir qayda olaraq, 6 aya qədər olan müqavilələrdə 2-6 ay. İnternetimizə nəsə oldu bizim? Hə. Səsim gəlir sizə? Heç nəsə olsun. Bax, 6 aya qədər olan müqavilələrdə, yəni 2-6 ay arasında olan müqavilələrdə maksimum sınav müddəti 2 həftə verilir, 2 təqdim həftəsi verilir. 6 aydan çox olan əmək müqavilələrində isə maksimum 3 aya qədər verilir. Aydındır? Maksimum 3 ayda, yəni şərt deyil, 3 ay veriləcək, yox. Ola bilər 1 ayda verilsin,
6 aydan çoxdursa müqavilədə və yaxud da 6 ay qədər 2-6 ay arasındsa 5 gündə verilə bilər. Aydındır? Yəni maksimum həddi 6 ay qədər olan müqavilələrdə 2 həftədir. 6 aydan çox olan müqavilələrdə isə maksimum 3 aydır. Yaxşı, bu sınaq müddətinin minimum həddi varmı? Sizcə var? Minimum. Niyə görə yoxdur? Çünki sınaq verilməyə də bilər Çünki də. bizdə də işə götürəndə bizə də 3 ay sınaq müddəti verilmişdi. 3 ay ərzində sizə maaş verdilər. Bəli. Deməli, sizə sınaq müddəti təyin edilmir də. Sınaq müddətində işçisə yoxlamaq məqsədilə verilir, para maaş verilmir. Yox, bizə verdilər. Maaş verir bax sizə. Verildi. Amma dedilər ki, 3 ay sınaq müddətindəsiz, amma aydan aya ödəməmizi aldın. Evet, deməli, orada hər hansısa bir müddəanı irəli sürüb rəhbər. Ya onu deməyib, ya da siz onu bilməmisiniz. Aydındır. Yaxşı. Hə, sınav deyək ki, İlahi xanım sizə 10 gün, sizin rəhbəriniz sınav müddəti verib 10 gündə. Siz 6 gündə işə gedib gəlirsiniz, birdən 7-ci gündə qriplənmisiniz. Bu qriplədiyiniz misal üçün də xəstələnmisiniz də, misal olaraq deyirəm mən bunu. Deyək ki, 6 gündə işə getsən, 7-ci gündə qriplənmisən, xəstələnmisən, nəsə də x bir şeydir. Yaxşı, bu yerdə qalan 3-4 gününüz var ha sizə. O sınav müddətində hesablanırmı o xəstəlik müddətində? Yox, hesablanmır. Artıq o yerdə qalan günlər, o 4 gündə dondurulur. Siz artıq bərpa olandan sonra işə çıxırsınızsa, o 4 gün artıq başlayır dövr eləmək. Aydındır? Yəni həmin an dondurulmalıdır. Qanun bunu belə təyin edir bizim üçün. Yaxşı, bütün işçilərə mi sınav müddəti verilməlidir? Xeyr, elə bir şey yoxdur. Əmək müqaviləsi bağlanarkən sınav müddəti birmənalı olaraq yaşı 18-dən az olan, eyni zamanda müsabiqə ilə müvafiq vəzifəni tutanlara, məsələn, siz imtahan verəcəksinizsə, müsabiqətdədirsə, müsabiqə elan olunur, sizə imtahan verirsiniz. Əgər imtahandan keçirsinizsə, uğur qazanırsınızsa, yəni müsabiqədə uğur qazanmış hesab edilirsiniz, məsələn, sizə sınav müddəti verilməyəcək, verilə bilməz, qanun bunu qadağan edir. Və yaxud da hamilə və ya 3 yaşına uşağı olan qadınlara, 3 yaşına qədər uşağın tək başına böyüdən kişilərə, bunlara da sınav müddəti verilmir. Eyni zamanda da təhsil müəssisəsini bitirdiyi ildə ixtisası, peşəsi üzrə ilk dəfə işə götürən şəxslərə də sınav müddəti təyin edilmir. Məsələn, 22 yaşımız var bizim, bir imtahandan keçmişik, gəlirik